Çox hörmətli ziyafət üzvləri, əziz qonaqlar, dostlar, Cəriri kəndinin sakinləri, Şirvan Aşıq mühitinin ensiklopediyası olan Hacı, Cəriri kəndinin insanları, şirin şəkər balalar, ismətli analar, bacılar, bu gecə xoş gecədir, demək ki, boş gecədir. Hamının ürəyindən keçən ən əziz, ən xoş gecədir. Bu xoş gecədə bugünkü mübarək izdivacda mən elimin, obamın, yurdumun, yuvamın, gülümün, gülüstanımın, balımın, fətəyimin, Azərbaycanımızın, Şirvanımızın, Qobustanımızın cümlə məclisdə iştirak edən üzvlərin salamlamağı özümə şərəf və borc bilirəm. Dostlar, gəlin bu məclisə gələnləri salamlayaq. Rafiq qardaşımızla sevincini bölənləri salamlayaq. El içində uca olan, kişi olan, qoca olan, cavan ikən qoca olan ərənləri salamlayaq. Sənət qədri, söz qədrini, oğul qədri, qız qədrini, çörək qədri, duz qədrini bilənləri salamlayaq. Məndən salam olsun məclis əhlinə. Xoş gəlmişsiniz Bismillahın eşqinə. İlman bəyimiz 100 yaşasın həyatda min bir adlı bir Allahın eşqinə. Açılaydı hər bir bəxtin ilməyi, azalmaya xalqın deyib gülməyi. Övliyalar, əmbiyalar, bəy və gəlinin kömək inandığımız səcdəgahın eşqinə. Zərgər çox razıdır pir ustadından. Bu toy çıxmaz heç bir kəsin yadından. Hər ata toy görsün öz övladından. O müqəddəs qibləgahın eşqinə. Allah toyumuzu mübarək eləsin. Rafiq, sən gözəl insansan. Sağ tərəfimə keç. Sağ tərəfim. Sel qabağı bənd gərəkdi. Aşıqlarda fənd gərəkdi. Oğul toy görən atanı dilinin altında qənd gərəkdi. O şirinliyi, o istiqanlılığı, o sənəti Allah Teala sizin ocağa qismət edib. Mən Hidayət qardaşımıza da bütün nəslin, ocağın, nümayəndələrinin hər birinə göz aydınlığı verirəm. Allah mübarək eləsin. Bəyimizə, gəlinimizə də nə arzu edirəm bir əmi kimi? Allahdan arzum budur ki, bəyimizin, gəlinimizin bacasından tüstü, pəncərələrindən günəş, süfrələrindən ruzu, bərəkət, duz, çörək, qəlblərindən sevgi, məhəbbət heç vaxt, heç zaman əski olmasın. Hidayət qardaş, Allah mübarək eləsin. Mən burada bütün musiqiçi heyətin, üzvlərin, həmkarlarımızı, dostlarımızı, çünki çoxluq təşkil edir bugünkü məclis. Həm də vaxtı ilə mən sizi inandırım ki, Mahmud ağanın Şirvanda keçirdiyi Beytüs Safa məclisində adı toy olmasına baxmayaraq bugünkü məclisə təşkil. Buyuranların əksəriyyəti musiqiçilərdir. Nəfəs alətləri, instrumental musiqiçilər, xanəndələr, müğənnilər, aşıqlar, inşallah rəngarəng hər bir musiqiçi öz repertuarı ilə öz təbrik salamını getirəcək. Mən də sizin hər birinizi salamlayıram. Dünya bir evdirsə, insan ışıqdır, oğul arxadırsa, qız yaraşıqdır. Qız bulaqdır, oğul çaydır, biri günəşdir, biri aydır. Onları Allah veribsə, bəy də, gəlin də, hər ikisi şirin faydı. Allah bu şirin faydan olmayan ocaqlara qismət eləsin. Allah mübarək eləsin. Mən musiqiçilərimizi salamlayıram. Bəy də Elman, Kirvə də Elman müəllim. Siz başda olmaqla bütün musiqiçi heyətin üzvlərinin hamısını öpürəm, bağırma basıram, təbrik edirəm gözəl günlərdə. Nə gözəl gün, nə gözəl an. Ne güzel gün, ne güzel an, sevenler kavuşur bugün. Güzeldir her taraf her yan, sevenler kavuşur bugün.
Vay Allah'ın buzlusudur, atayana yarısıdır. Bir de yalın yarısıdır, sevenler boşur bugün ezilen direğinden. Ezilen direğinden, güç taşınır bileğinden. Meclisimizin bu bismillahında Şirvan şestesi kesir meclisimizin yüreğinden.
Günümüz xoşbəxt olsun, ifaçılarımız çoxdur, mənim bu ifam hələn ifasəyləri. Allah mübarək eləsin, xoşbəxt olun.